Azərbaycan Milli Elmlər Akademiyasının Mərkəzi Elmi Kitabxanasının direktor müavini Dosent Şəhla Tahirqızı və Komplikləşdirmə Şöbəsinin müdiri Gülnar Məmmədova Libway 2024 kitabxanalarda Elm, Texnologiya və İnformasiya adlı beynəlxalq elmi praktiki konfransda iştirak etmək üçün Rusiyada səfərdə olublar. Konfransda Belarus, Qətər, Hindistan, Tayland, Yordaniya, Tacikistan, Cənubi Afrika Respublikasının və digər ölkələrin mütəxəssisləri iştirak ediblər. Rusiya Elmlər Akademiyasının Sibir bölməsinin Dövlət Kütləvi Elmi Texniki Kitabxanasının təşkilatçılığı ilə baş tutan elmi toplantıda Azərbaycan alimləri elmi kitabxananın tarixi və inkişaf perspektivləri ilə bağlı çıxış ediblər. Dosent Şəhla Tahir qızını dinləyək. Beynəlxalq Elmi Praktiki Konfransının iştirakçıları, oxucuların sorğularının işlənməsi, bibliografiyaların tərtib edilməsi, lazımi məlumatların axtarışı və s. kimi sahələrdə süni intellektdən istifadə təcrübələrini bölüşüblər. Konferans sonrası biz Dövlət Kütləvi Elmi Texniki Kitabxananın fondları ilə yaxından tanış olduq və bu səfərin nəticəsi olaraq bu yaxınlarda Ulu Öndərin ad günü ərəfəsində orada Azərbaycan Ədəbiyyatı Gürşəsinin açılmağı ilə bağlı qərar qəbul etmişik. Ümid edirəm ki, bu işə müvəffəqiyyətlə nail olacaq. Onda qeyd edim ki, səfər müddətində Rusiyanın bir sıra dövlət kitabxanaları ilə tərəfdaşlıq əlaqələrinin təməli də qoyulmuşdur.